Milli məclisin sədri Sahibəqafarov Özbekistanla rəsmi səfəri çərçivəsində bu ölkənin prezidenti Şafqat Mirziyoyevlə görüşüb. Görüşdə ölkəmizin arasında mövcud olan münasibətlərin yüksək səviyyədə olduğu vurğulanıb. Prezident Şafqat Mirziyoyev qeyd edib ki, son illərdə pandemiyaya baxmayaraq ticarət dövriyyəsi 4 dəfə artıb. Görüşdə tərəfləri maraqlandıran digər məsələlər barədə də fikir mübadiləsi aparılıb. Həmçinin spikerin başçılığı etdiyi parlament nümayəndə heyəti Azərbaycanın Özbekistandakı səfirliyində olub və səfirlikdə ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstəsi düzüblər. Sonra səfir Hüseyn Quliyev nümayəndə heyətinə səfirlikdəki fəaliyyətlə bağlı məlumat verib. Nümayəndə heyəti Səfirlik nazırlığındakı Heydər Əliyev adına Mədəniyyət Mərkəzində də olub və Ulu Öndər Heydər Əliyevin abidəsi önünə əklil qoyub, gül dəstələri düzüblər. Azərbaycan parlament nümayəndə heyətinin üzvləri Mədəniyyət Mərkəzində Ümumilli Lider Heydər Əliyevin həyatı və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar, dövlət rəhbərləri ilə görüşlərini əbədləşdirən fotosənədlər, görkəmli şəxslərin Ulu Öndər haqqında fikirləri ilə tanış olublar. Daha sonra spiker Taşkentdə müasir standartlara cavab verən qabaqcıl tədris texnologiyalarının tətbiq olunduğu prezident məktəbində olub. Milli məclisin sədri məktəbə xatirə hədiyyəsi və kitablar təqdim edib.